Danışır Şuşa. Bu büyük hoşbəxtlikdir hamımız üçün, Azərbaycanda yaşayanlar, Azərbaycan vətəndaşları üçün, xaricdə yaşayan Azərbaycanlılar üçün. Bu tarixi missiyanı həyata keçirən bizim qəhrəman övladlarımız tarix qarşısında, xalq qarşısında, vətən qarşısında misilsiz xidmətlər göstərmişlər. Müstəqillik dövründə yetişən gənclər, vətənpərvərlik ruhunda yetişən gənclər bu tarixi hadisəni, tarixi müjdəni Azərbaycan xalqına bəxş etmişlər. Və bu tarixi bir gündə Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi. Mədəniyyət Nazirliyinin yanında mədəni irsin qorunması, bərpası və inkişafı üzrə dövlət xidməti, Azərnew Media şirkəti və Avto FM təqdim edirlər. Hər həftənin cümə günü günorta saat 3-də 107.7 FM-də danışır Şuşa. Şuşanın tarixini, memarlığını, abidələrini, adət-ənənələrini, mətbəxini, mədəniyyətini və böyük səfərə gedən yolunu bizimlə öyrənəcəksiniz. Şuşa kimi tarix. Memarlıq üzrə fəlsəfə doktoru Rizvan Qarabağlı ilə. Şuşanın məscidləri deyəndə ilk növbədə yuxarı Göyhərağa məscidləri düşür yada. Çünki bu məscidlər qoşa minarəli məscidlər və bunlar camidirlər, yəni cəmaətin cəm olduğu məsciddir. Bundan başqa biz bildiyimiz kimi Şuşada 17 məhəllə var, olub daha doğrusu tarixən. Onların 9-u Pənahxanın dövründə inşa edilib və 8-i İbrahim xanın dövründə inşa edilmişdi. Mən keçən dəfə dediyim kimi 12 dənə də deyək ki, məhəllə Rusların Şuşanı, Qarabağı işğal etdiyindən sonra deməli formalaşmışdı. Məsələ burasındadır ki, hər bir Şuşanın hər bir məhəlləsinin məscid olub ayrıca və hər məhəllənin də məscidində həm oxşar cəhətlər var bir-birinə, həm də fərqli cəhət. Bu fərqlənmə baxımından Şuşanın sahatlı məscidinin görünüşü mü, onun memarlığı mı, konstruksiya mı fərqlənir. Məsələn, elə minarəliyi ilə bu məscid fərqlənir, tək minarəlidir. Adətən Şuşadakı məscidlər qoşa minarəli olur. Ümumiyyətcə, Qarabağ məscidləri qoşa minarəlidir. Məsələn, Ağdamı götürək, elə Bərdəni götürək və s. Ancaq tək minarəli məscidlər də var ki, onların da ən başlıcası, ən gözəli bizim Şuşadakı saatlı məscididir. Niyə görə deyirəm? Şuşadakı saatlı məscidin minarəsi elə yuxarı Göyhərağa məscidinin minarələrinin ornamentlərini, onun bədii memarlıq üslubunu təkrarlayır. Ancaq aşağı Göyhərağa məscidinin minarə bəzəklərində sadəcə Allah sözü küfə xəttiylə yazılmaqla təkrarlanır və bu oxşar cəhətini mən deyərdim memar Bərdədəki türbədən götürmüşdü. Və bu türbə üzərində də Allah sözü təkrar yazılışı olmuşdu. Bununla yanaşı Şuşadakı, deyək ki, məhəllə məscidlərinin mən bayaq vurguladığım kimi həm oxşar cəhətləri var, həm fərqli cəhətləri. Fərqli cəhətləri onların, deyək ki, portalındadır, yəni giriş hissəsindədir, onun bədii konstruksiyasındadır, bədii görünüşündədir. Məsələn, adətən o bayaq vurguladığım o camilər, cümə məscidləri Səfxanın yaradıcılığına daxildir və ümumiyyətcə hamısı Səfxanın yaradıcılığına daxildir.
Ancaq fərqli cəhətlər ondan ibarətdir ki, bəzisində dam örtüyü düz xətti boyuncadır, düz xətti, arxitrav örtüyə malikdir. Bəzisində də əksəriyyətdə günbəz var idi. Yəni, daşdan icra olunsa da onun məkilərin divarları yerli, yəni daş materialından. Ancaq onun, deyək ki, minarələri deyək, sonra onun günbəz hissələri hamısı bişmiş kərpiçinə icra olunmuşdur. Bu məhəllə məscidlərində bir də özünə məxsus ondan ibarətdir ki, onlarda minarə əvəzinə damlarında güldəstə deyilən çardaqlar, konstruk formasına görə onlar kiçik evciklərə də bənziyir. Orada, bax, onlar deyək ki, əzan vermək üçün mü, əzancının həmin əraziyə, o hündür yerə çıxıb oradan əzan vermək üçün inşa edilir. Ona yerli dildə, ümumiyyətcə ədəbiyyatımızda da elə güldəstə deyirlər. Güldəstə adı kimi deyək ki, memarlı tariximizə daxil olmuşdur. Məhəllələrin daxili şəhər salma mühiti mi deyim, şəhər salma qanuna uyğunluğu mu deyim, məhəllə formasında tikilməyi mi deyim, eləcə də hər məhəllənin bulağının olması, sonra deyək ki, onun hətta karvansarasının belə olması, İsmailidəki Lahıç kəndini, Lahıç qəsəbəsini daha doğrusu, deyək ki, Şəkini, Qordubadı yada salır. Yəni, bu tip qəsəbələr, şəhərlər bir növ xanlıqlar dövrünün meydana çıxmış şəhərləridir. Yəni, xanlıqlar dövründə hər bir xan istəyərdi ki, özünün mərkəzi şəhəri kimi onun quruculuğuna, yaradıcılığına, ondan sonra şəhər salma memarlığına xüsusi əhəmiyyət vermişdi. Və burada da bir-birindən görünür götürmələr var, oxşarlıqlar elə ona görə meydana çıxır, bənzərliklər var. Məsələn, mən müqayisə üçün deyirəm, belə oxşarlıqlar, yəni məhəllə şəklində şəhərlərin salınması bu şəkildə davam olunsa da, oxşar cəhətlər olsa da, amma onların, deyək ki, məscid minarələrində fərqli cəhətlər var. Məsələn, Şəkinin minarələri, məscid minarələri Şuşanınkına bənzəmir. Hətta Şəkidəki o pəncərədə olan şəbəkələr həmi Şuşadakına bənziyir, həmi də fərqli cəhəti var. Məsələn, müqayisəli təhlil eləyəndə Şəkidə, Şəki pəncərlərinin o şəbəkələri, rəhli şəbəkələrdən gedir söhbət. O həndəsi ornamentlərindən zəngin olduğu halda Şuşada bədii formalara da, bilgisəl, belə bitkisəl, bax belə ornamentlərə də üstünlük verilmişdir. Yəni, Şuşadakı o şəbəkələrin bədii konstruksiyanın, bədiliyin, memarlıq üslubunun fərqli cəhətləri, bax, bundan ibarətdir. Verilişin sponsoru Azman Holding-dir. Azman Holding çox profilli biznes fəaliyyəti ilə məşğul olan idarə edici şirkətdir. Azman Holding əsasən ictimai əhəmiyyətli bina və qurğuların, sosial-mədəni obyektlərin tikintisi, abadlaşdırma və işıqlandırma layihələrinin icrası üzrə ixtisaslaşıb. Şirkət restoran və otelçilik, eləcə də kənd təsərrüfatı sahəsində Azərbaycanda kifayət qədər böyük populyarlıq qazanıb. Qafqaz mirvarisi. Xalq artisti Mənsum İbrahimovla. Mən özüm əslən Ağdam rayonundanam və bilirsiniz ki, Ağdamla Şuşanın arası 37 kilometrdir. Orta məktəbdə oxuyanda hər yay biz Şuşaya valideynlərimizlə gedirdik və eyni zamanda o da lagerə gedib. 3 ay qalardıq, yəni yayı Şuşada. Bütün o, demək olar ki, onun cığırların, bulaqların, o tarixi məkanların hamısının mənim əzbərimdədir, uşaq yaddaşımdır əlbəttə ki. Və axşamlar orada, birisi ki, köhnə Sovet Respublikalarının hər yerindən turistləri gəlib orada dincələrdilər. İstirahət ev vardı orada. Axşam orada konsert deməli məkanı vardı. Orada rəqslər, konsertlər, müxtəlif Bakıdan da hətta gəldi ansambullar, gözəl sənətkarlar. Və biz də o arada orada Ağdama getmiş uşaq olaraq biz də çıxış edirdik. Yəni ilk dəfə mən orada çıxışlarımı orada eləmişəm. Və sonra təbii ki, bu mənfur qonşularımız ki, bizim torpaqlarımızı işğal elədi. Biz hansı ki, 30 ilə yaxın o torpağımıza həsrət qaldıq. Və nəhayət ki, müzəffər ordumuz
44 gün ərzində bir tarix yazaraq bizim tarixi dədə-baba torpaqlarımızı özümüzə qaytardı. Əlbəttə ki, onlar o torpaqların hər qarşında bizim şəhidlərin qanı var, əlbəttə ki. Onların sayəsində biz o torpaqları qaytardıq. Və zəfərimizdən 6 ay sonra bilirsiniz ki, bizim Şuşamızda Heydər Əliyev Fondu tərəfindən möhtəşəm Xarı Böbül Festivalı təşkil olundu. Bəli, mən həmin festivalda çıxış elədim öz Qarabağ muğam qrupumla. Biz dünyanın hamısını, hər yerini gəzirdik, amma həmişə mən deyirəm ki, biz bu işğal dövründə əlimiz uzaqsaq çatan bir öz məmləkətimizə gedə bilmirdik. Və nəhayət ki, əlbəttə o həsrətə son qoyuldu və mən ilk dəfə o Şuşanın o girişində bizim üç rəngli bayrağımız orada dalğalanırdı. Mən ilk dəfə o bayrağı görəndə təbii ki, mənim gözlərim doldu, həm qürur hissi keçirdim və o anda mən bir daha dərk elədim ki, biz artıq qalib gəlmişik, Şuşa bizimdir. Və mən o qüruru yaşadım orada, o üç gün mən orada qaldım dostlarımla. Xarı Bülbülün çiçəyini biz orada gördük, Cıdır düzündən biz oxumaq bizə nəsib oldu Xarı Bülbül festivalında. Və ondan sonra biz dəfələrlə Üzeyir bəyin ad günündə, musiqi festivalında biz yenidən gedib orada Üzeyir bəyin heykəlinin qarşısında Leyli Məcunun ifa elədik. Sonra Cıdır düzündə belə bir layihə elədik. Və bu yaxınlarda bilirsiniz ki, dünya azərbaycanlılarının 5-ci zəfər qurultayı Şuşada keçirildi. O da çox möhtəşəm idi əlbəttə ki. Və mən də öz Qarabağ muğam qrupundan Elçin Həşimov, Elnur Əhmədov və Kamran Kərimovla o festivalda, yəni o qurultayda çıxış eləmək mənə də nəsib oldu. Bu da bir böyük, bir ayrı bir qürur hissi idi əlbəttə ki. Artıq biz bugün öz torpağımıza o zəfər yoluyla, o yeni çəkilmiş zəfər yoluyla gedirik, hansı ki onu bizim igidlərimiz çəkib o yolu bizim üçün. Və artıq biz necə ki Şuşa həmişə hər zaman bir mədəniyyət mərkəzi olub, hər zaman çal-çağır, musiqi vətən olubdu, Üzeyir bəyin vətəni olub əlbəttə ki. Və bugün də artıq o yenidən o şöhrəti yavaş-yavaş özünə qayıdır. Bütün bilirsiniz ki, bir çox beynəlxalq tədbirlər artıq orada keçirilir və biz də artıq mən 5 dəfə getmişəm, 5 dəfə olmuşam Şuşamızda. Şuşa artıq bizim mədəniyyət paytaxtımızdır, Şuşa ilidir bu illəri və növbəti ilimiz Türk dünyasının mədəniyyət paytaxtı elan olunub əlbəttə ki. Bunlar hamısı çox qürur vericidir əlbəttə ki. Artıq Şuşamızda bizim muğamımız səslənir, Qarabağ şikəstəsi səslənir. Mən belə deyim də, Qarabağ şikəstəsi bizim Qarabağımızın, Şuşamızın musiqi pasportudur. Bax, təkcə bax bu musiqi, elə bu onu deməyə əsas verir ki, bu torpaq bizim dədə-baba və tarixi torpaqlarımızdır. Və bundan sonra əlbəttə ki, biz orada əbədi yaşayacağıq və orada böyük-böyük festivallar keçirəcək əlbəttə ki. Və elə bax, bugünlərdə artıq 8-ci muğam televiziya müsabiqəsində biz start vermişik Heydərli Fondunun demək ki, layihəsi olaraq. Mayın 10-da inşallah efirə gedəcək və sonra isə bunun qala konserti və finalı biz bunu Şuşada keçirəcəyik. Şuşamızda, açıq havada, gənc muğam ifasılarının qala konsertini biz Şuşamızda edəcəyik. Biz onu o gün həsrətlə gözləyirik. Mən bütün xalqımızı təbrik edirəm bir daha ki, Şuşalı günlərimiz, illərimiz artıq xeyirli uğurlu olsun, mübarək olsun və təbii ki, Şuşa hər bir azərbaycanlının qürur yeridir. Bir hər kəsin ziyarət eləmək istədiyi bir məkandır və artıq Qarabağımız, Şuşamız bizim üçün müqəddəs bir ziyarətgahdır hər birimiz üçün və biz bundan sonra orada əbədi olacaq. Şuşalı günümüz, Şuşalı illərimiz mübarək olsun, xeyirli olsun. Şuşa tərzi. Hazırda Niderlandda yaşayan soydaşımız, əslən Şuşalı olan jurnalist Xatirə Sərdarqızı ilə. Şuşa haqqında danışmaq uşaqlığıma səyahət etmək kimidir. Şuşaya artıq 3 dəfə getmişəm və hər səfərimin ayrı xatirəsi var. İlk səfərim müharibə təzəcə bitmişdi. Dekabr ayında getmişdim. Uşaqlığıma ilk səyahətim onda olmuşdu. 28 il sonra Şuşaya evimizə gedirdim. Əskər maşınında, əskərlərlə, əskər buşlatında. Yəqin ki, mən başqa cür gedə də bilməzdim Şuşaya. Yəni, rahat şəkildə gedə bilməzdim. Mütləq mən o yolların, o zəfər yolunun
hiss etməliydim, necə ki bizim əskərlərimiz o yolu getmişdi. Mən gedəndə hələ zəfər yolumuz yox idi, meşə yolu idi, cığır idi və çox təhlükəli idi o yolla getmək. Nə qədər maşınlar aşmışdı, amma bütün bunlara baxmayaraq Şuşaya getmək o qədər əziz idi ki, inanın ki, ölüm belə məni qorxutmurdu və o an üçün düşündüyüm sadəcə bir şey var idi ki, mən Şuşaya getməliyəm. Yolda maşınımız bir neçə dəfə sürüşmüşdü, ilk gecəni Şuşaya gedib çata bilmədik, geri qayıtdıq, Hadrutda qaldıq, səhəri gün gedəndə yenə də gecəyə qədər yolların pis və sürüşkən olduğuna görə o yolu qət eləyib Şuşaya gedib çata bilməmişdik. Amma sonunda ən son bir yol var idi ki, daş altına artıq yaxınlaşırdıq. Bir üzü yuxarı yol var idi, yoxuş var idi. O yolu maşın qalxmırdı, əskər maşını. Və onda hər kəs enmişdi maşından. Biri qum atırdı, biri ağaçların budağını atırdı təkərin altına ki, sürüşməsin buzda o yolu qalxa bilsin maşın. Və maşın da ləngərləyirdi, bir tərəfimiz də dərədir, yəni oradan aşsaq mümkün deyil oradan sağ çıxmaq o maşının içində. Ağlımda sadəcə bir şey var idi və Allaha yalvararaq sadəcə bir şey istəyirdim ki, ay Allah, əgər öləcəmsə, Şuşanı görmədən məni öldürmə, əgər ölmək yazılıbsa alnıma, nə olar Şuşanı görəndən sonra ölüm. Yəni bir məqsəd var idi ki, Şuşanı görəcəm və o an ki oldu, Şuşaya girdik biz. Axşam saatları idi, 10 radələri vardı axşam. Artıq qaranlıq idi qış ayları olduğu üçün. İlk getmək istədiyim yer Mamayı bulağı olmuşdu. Çünki Mamayı bulağında 12 yaşlı xatirə hər gecə yuxularıma girirdi. 12 yaşlı xatirə hər gecə o Mamayı bulağının yanında nənəmgilin evinə gedən yolda boynu bükük qalırdı. Və ilk olaraq oranı görmək istədim. Hətta maşında çəkirdim o yolu da. Əskərlərə Mamayı bulağı deyə qışqıranda hanı bulaq dedilər, sağda dedim. Nənəmgilin evini gördüm. Hətta evini deməyim də evinin yerini gördüm. Çünki nənəmgilin evi yerlə yeksandı. Evdən əsər əlamət qalmayıb orada. Məhəllə, təkcə nənəmgilin evi yox, bütün o məhəllə, 7 ailəlik, o həyət, qonşularımızın evləri, hamısı yerlə yeksandı, yoxdur orada artıq o məhəllə, Xoca Mircanlı məhəlləsi, nənəmgilin məhəlləsi. Həmin gecə orada düşüb baxmaq istəyəndə icazə vermədilər ki, qaranlıqda olmaz, səhər gələrik. Və səhərsi gün, gün işığında ilk evimizə getdim. 28 il sonra həyətimizdən, o pləkənlərdən qalxıb evimizə girdim. O uşaqlığımın, 12 yaşıma qədər firavan keçən uşaqlığımın keçdiyi evi bir daha, o balkondan. Şuşanın ən gözəl mənzərəsi açılırdı bizim balkondan. O balkondan bir daha o gözəlliyə baxdım, dağıdılmış gözəlliyə, iskilli gözəlliyə. Evimizin düz önündə bizim musiqi məktəbimiz var idi. 3 il o musiqi məktəbində mən də piyanoda təhsil almışdım. Musiqi məktəbinin uçulmuş divarları görünürdü. Onun arxasında aşağı Gövhər Ağa məscidinin dağılmış minarələri var idi. O hələ də danışıram, gözümün önündədir və orada bir şəkil çəkdirmişdim, evimizə çatdım. Əlimdə də 12 yaşında Şuşadan bucağımda çıxartdığım kuklamla birlikdə qayıtmışdım mən Şuşaya. İlk xatirəm belə oldu, qovuşdum o 12 yaşlı xatirəyə, oyuncağını geri verdim ona. Artıq firavan oyunlar oynasın deyə. Çünki əsir qalmışdı o xatirə orada. 28 il sonra Azərbaycan əskəri həm də 12 yaşlı xatirəni əsirlikdən qutarmışdı. Mən ona qovuşdum 28 il sonra. Daha sonra nənəmgilin həyətinə getdim, evlərini görmək istədim. Amma dediyim kimi, o evdən əsər əlamət qalmamışdı. Əslində, uşaq vaxtı necə böyük görünürdü o küçələr, o məhəllə, o oynadığımız yerlər bizə, mənə bu dəfə gedəndə sən demə, balaca-balaca yerlər imiş. Hətta bax, öz-özümə düşündüm ki, biz burada necə futbol oynayırdıq uşaqlarla, məhəllə uşaqlarımızla. Axı, balaca bir yer gəldi mənə. Nənəmgilin həyətindən, o 7 ailəlik həyətdən heç nə qalmamışdı. Bir tək qonşumuzun pləkənləri qalıb. Keçən dəfə dostlarımla görüşdüm. O həyətdə birlikdə oynadığımız dostlarımla İlahə,
onunla danışdıq. O da deyir ki, sənin çəkdiyin o videolarda baxmışdım, bizim evin pləkənləri qalıb orada sadəcə. Nənəmgilin isə podvalının sadəcə daşı qalmışdı, pəncərə kimi. Zəfər yolu. Hərbi ekspert Ədalət Verdiyevlə. Zəfər yolu 44 günlük vətən müharibəsində Azərbaycan silahlı qüvvələrinin işğalçı Ermənistan və onun havadarları üzərində əldə etdiyimiz böyük qələbəmizin ilk şahididir. Biz əməliyyatlar zonasından xoş xəbərlərin gəlməsini, ondan əvvəlsə təsdiqlənməsini və Ali Baş Komandan tərəfindən bu xoş xəbərlərin elan edilməsini gözləyərkən, sonradan adını Zəfər yolu qoyduğumuz bu yol artıq hər şeydən xəbərdar idi. Dağ, dərə, çay, Qarabağa və Zəngəzura qayıdışımızı bizdən əvvəl bilirdi, bizdən əvvəl buna sevinirdi. Odur ki, biz bu Zəfər yolunu qələbəmizin və qayıdışımızın ilk carcısı, ilk rəmzi kimi də qəbul edə bilərik. Qəhrəman ordumuzun xüsusi təyinatlarının Hadrut, Füzuli, Xocalı və Şuşa istiqamətindən irəliləməsi bugün bizim rahatlıqla istifadə etdiyimiz Zəfər yolu üzərindən baş tutub. Yəni, Şuşaya bizim aparan yol, cığır bugün artıq Zəfər yoluna çevrilib. Qəhrəman övladlarımız bu ərazilərdə gecə-gündüz demədən, istiyə soyuğa baxmadan, həm hava ilə, həm relieflə, həm düşmənlə, həm coğrafiya ilə savaşdılar. Hündür dağlar, geniş dərələr, sərt qayalar, sərt enişlər, yoxuşlar ordumuzun son hədəfi olan Şuşaya doğru irəliləməsinə mani ola bilmədi. Qəhrəman silahlı qüvvələrimizin mənsubları bu qədər sadaladığı maniyələrlə bərabər irəliləmək üçün özləri özlərinə bir cığır açdılar. İndi isə bizim ordumuzun açdığı qələbə cığırını Ali Baş Komandanın sayəsində geniş və rahat bir zəfər yoluna çevirə bilmişik. Müzəffər ordumuz Hadrutu, Füzulinin, Xocalının kəndlərini düşməndən azad edərək həmin bu cığırlarla Daşaltıya, Xocalının Daşaltı kəndinə qədər yaxınlaşdı. Ardınca isə yenə eyni cığırla gələn digər yardımçı hissə və bölmələr, yəni xüsusi təyinatlıların hücumuna şərait yaradan hissə və bölmələr, eyni zamanda Laçın Şuşa və Şuşa Xankəndi yollarını bağladı ki, erməni silahlılarının Xankəndindən Şuşaya və yaxud da Ermənistandan gələrək Laçın dəhlizindən keçməklə Şuşaya tərəf erməni silahlılarının hərəkəti mümkün olmasın. Dolayısıyla desək, artıq bu yolların bağlanması müharibənin müəyyən qədər taleyinə aydınlıq gətirirdi, amma Şuşa alınmayana qədər bunu məsələni bitmiş hesab etmək olmazdı. Şuşanın həm strateji mövqeyi, həm mənəvi əhəmiyyəti, həm hərbi əhəmiyyəti kifayət qədər böyük idi və ordumuz, prezidentimizin də dediyi kimi, Şuşa həll olmadan məsələmiz yarımçıq qalardı. Lakin yolların bağlanması həm də düşmənin bizi gözləmədiyi bir istiqamətdən ordumuzun Şuşa şəhərinə daxil olması düşmənin diz sökməsi ilə nəticələndi. Yəni, ordumuzla bərabər sanki bu zəfər yolu da, bu zəfər cığırı da, bu qələbə yolları da ordumuza dəstək oldular. Ordumuzun irəliləməsi üçün sanki bir şərait yaratdılar. Bütün bu faktlara görə biz zəfər yolunu özümüz üçün bir rəmzi məna daşıdığını, həm də bir mənəvi dəyərə və əhəmiyyətə malik olduğunu qəbul edirik. Verilişin sponsoru Azman Holdingdir. Azman Holding çox profilli biznes fəaliyyəti ilə məşğul olan idarə edici şirkətdir. Azman Holding əsasən ictimai əhəmiyyətli bina və qurğuların, sosial-mədəni obyektlərin tikintisi, abadlaşdırma və işıqlandırma layihələrinin icrası üzrə ixtisaslaşıb. Şirkət restoran və otelçilik, eləcə də kənd təsərrüfatı sahəsində Azərbaycanda kifayət qədər böyük populyarlıq qazanıb.
Azman Holding ölkəmizdə idmanın təbliğinə xüsusi diqqət yetirir. Şirkət çoxsaylı mədəni layihələrə, vətənpərvərlik tərbiyəsinə xidmət edən idman yarışlarına, gənclərin müxtəlif təşəbbüslərinə dəstək verir. Vətən müharibəsi qazilərinə, şəhid ailələrinə və az təminatlı ailələrə yardım göstərir. Danışır Şuşa. Layihənin rəhbəri Kamran Qasımov, səs supervizoru Samir Əsədov, məsləhətçisi siyasi elmlər doktoru professor Elçin Əhmədov. Layihədə Rayın Sultanov və Cəmil Əmirovun musiqi kompozisiyalarından istifadə olunub. Layihənin istehsal və sahiblik hüquqları Azer New Media şirkətinə məxsusdur.